Qubadlı rayonunun bütün idarə müəssisə və təşkilatlarında Xocalı faciəsinin 34-cü il dönümü ilə əlaqədar tədbirlər keçirilir. Qubadlı rayon İcra Hakimiyyətinin inzibati binasında Xocalı faciəsinin 34-cü il dönümü ilə əlaqədar qalib xalqın silinməyən yaddaşı mövzusunda tədbir keçirildi. Tədbirdə çıxış edən Qubadlı rayon İcra Hakimiyyətinin başçısı Malik İsaqov qeyd etdi ki, tarixən Azərbaycan xalqına qarşı soyqırım siyasəti həyata keçirən erməni millətçiləri öz vəhşi simalarını bir daha bütün dünyaya nümayiş etdirərək dinc əhaliyə divan tutmuşdular. Bütün dünyanın gözü qarşısında baş verən bu dəhşətli soyqırımın əsl mahiyyəti yalnız Azərbaycanın ümumilli lider Heydər Əliyev 1993-cü ildə siyasi hakimiyyətə qayıtdıqdan sonra açıqlamışdı. Tədbirdə məruzə ilə çıxış edənlər qeyd etdilər ki, Xocalı həqiqətlərinin dünyaya çatdırılması, beynəlxalq aləmdə yayılması, eləcə də bu soyqırımına obyektiv qiymət verilməsi istiqamətində davamlı olaraq addımlar atılmışdı. Xocalıya ədalət beynəlxalq maarifləndirmə kampaniyasına Leyla Əliyevanın təşəbbüsü ilə 2008-ci ildə start verilmişdi. Bugün Azərbaycan bayrağı Xankəndidə, Xocalıda və işğaldan azad olunmuş bütün ərazilərimizdə qürurla dalğalanır.